Salam arısı dostlar. Yəqin ki düşür. Gördüyünüz kimi arılar çıxıb budağa qonub. Uşaqlar zəng elədilər ki arımız pöhrə verib. Təbii ki bu vaxt pöhrə olmaz. Məlum oldu ki arı yeşikdən qaçıb. Bundan ikinci dəfə də tuturlar. Yenə qaçır yeşikdən. Çox güman ki cənəsi var. Çünki yeşik normaldır tam. Cənəsi var, ona görə qaçır. Qalmır yeşikdə. Başqa yeşikə də tuturlar, qalmır. İndi inşallah bir eksperiment eləyəcəyik. Təmiz bir yeşikə tutacaq. Yeşikin altı da, ağzı da setqalıdır. Gənə dərmanı atacaq. Bir gün bunun ağzını bağlı saxlayacağım ki, gənələri ölənə qədər. İnşallah ondan sonra yəqin ki yeşikdə qalarlar, qaçmazlar. İndi Allahın köməkliyindən tutub salacaq yeşikə. Azər, bunu nətər edir? Bunu əyə bilərik. Azər, köç alınır, alınır. Yavaş yavaş, yavaş yavaş səliqə ilə əy. Biraz səliqə ilə, bəlkə, hə, udar vurma. Udar vurma. Şamxal müəllim. Ramil əysin, sən budaqdan tut, çək. Bu kəsmək də olar, amma silkələmədən kəsəsən gələk. Oğlum, nə kəsəsən? Silkələmədən səliqə ilə kəsmək mümkündür. Yox, bəri qoyma. Qutunu əksin o tərəfə qoy ki, əyəndə onun üstünə geçsin. Səs, səs, səs. Düz qoymuşdum buranı. Sən budağı tut. Ha, yavaş. Şamxal tut. Yavaş yavaş budaq əyilir. Budaq əyilir. Hə? Hə, yavaş yavaş əy budaq. Geçiyi bəkə çəkəsən ona. Azərbaycan mənim geçiyi çəkəsən ona. Bu düz üstünə düşür gələcək. Mən yavaşla gətirəm. Yavaş, gətir. Səni vurma, aralama, budaqları aralama. 400 üstünə düşür. Gətir. Tərəsin, tərəsin. Dayan, üstünə düşür. Yeşil seç sen de aratalım. Heh, tərəsin. Heh, ben bunu saxlamışam, sen gel sirkələ. Ben kombinizonsam. Gel bu yüzden gel. Mən tərəfdən gəl. Oradan sirkələyəm. Bir et çək, aynı, azər. Gözdə yeşik çəkəyim ya düz üstündə durur. Yaxşıdır, yeşik yaxşıdır. Yaxşı, yaxşı deyil ya. Yeşik set üçünsündə, nə? Qıraqlar düşürməsin. Sirkələ. Çəkildi. Hə. Yox, çək, bunu çək. Bankalar pis, baxa gidin. Hangi bankalar? Tam kalmadı. Plankalar yığ, qıraqdakılar da yığışsın üstünə. Gəl, ağzı. Yenə çıxdı ya orda. Hə, aralar yeşikə yığışır. İndi inşallah tam yeşikə yığışandan sonra ağzını bağlayacaq, bir gün bağlı saxlayacaq. Ondan sonra
Gene dermanı da atmışıq. Yəqin ki Allah'ın köməkliyindən ondan sonra tərk eləməyəcəklər. Proses haqqında sonra çalışarıq, məlumat verərik. Bu qədər.